Şuşaya qar yağır. Amma gözəl bir təbiət var və mən burada kimlənəm? Vasiflə dostumdur. Demokrataz Vasif tanıyırsınız da? Tanımaya bilərlər. Doğrudan da cənnətdir. Gözəldir, hə? Yazdır, təzə yazın ortalığı. Möhtəşəm. Hava necə Şuşaya qar sakit. yağır. Hava necə sakitdir. Səssizlik var ha. Dincəlir, hə, o Bakının Möhtəşəm. stresindən gəlirsən bura. Hə. Oradan da adam dincəlir də. Ay o Bakı ilə müqayisə eləmə. Bakı danışılası deyil. Bakını bu gün elə biz yolda yaza-yaza gəlmişik. Çox qəşəngdir, hə? Çox möhtəşəm. Əməli başlı qar yağır uşaqlar. Möhtəşəmdir. Sabah qəşəng bir tədbir var. Tədbirdə iştirak edəcəyik birgə. Mədəniyyət Nazirliyinin rəsmi tədbiridir. Şuşa 2024 paytaxt. Onun rəsmi bağlanış mərasimi olacaq. Sabah biz də Bakıdan gələn qonaqlar, media rəhbərləri olaraq biz tədbiri işıqlandıracağıq. İnşallah. Qar tutdu üzümüzü, gözümüzü. Hə, Şuşa bizi qarla qarşıladı yaz. Möhtəşəmdir. Gedək. Uğurlar hamıya. Uğurlar.